Gəncə şəhərində yaşayış evində yanğın baş verib. Mikayıl Müşfiq küçəsi ev 34 ünvanında 31 yaşlı Vüqar Zeynalova məxsus 2 mərtəbəli ev alışıb. Ümumi sahəsi 170 kvadrat metr olan tikilinin ikinci mərtəbəsində 16 kvadrat metrli otaqda bütün əşyalar tamamilə yararsız hala düşüb. Hadisə yerinə Gəncə Dövlət Yanğından Mühafizə İdarəsinin 3 yanğın söndürən maşını və 15 nəfər canlı qüvvəsi cəlb olunub, alovun digər otaqlara keçməsinin qarşısı alınıb. Hadisənin səbəbləri isə araşdırılır.